geldiniz. Bugün sizinle İtalyan sayağı alma piroğunun pişirilmesi kaydasını çekip bölüşmek istedim. 2 yumurta sarısı götürürük. Üzerine 1 xrustal stekan şeker tozunu yarısını əlavə edirik. Yarısını əlavə elədik. Sonra yaxşıca çalırız. Sonra isə süt əlavə edirik. 180 ml. Baxın, burada 100 ml ərinmiş kereyağı var. Bunun yarısını əlavə edirik. 50 ml'sini saxlayırıq üzərik. Bir stəkan un əlavə edirik, sonra qatılığına baxacağıq. Bir vanilin, bir qabartma tozu, bir çimdik duz. Qarışdırırıq, qatılığına baxacağıq. Lazım olsa yenidən un əlavə edəcəyik. Yaxşıca qarışdırırıq ki, düyünlər qalmasın. Baxın, duru olduğu üçün, baxın, bu duruluqda olmamalıdır. Yenidən bir stəkanı da onu əlavə edirik. Baxın, bu qatılıqda alınmalıdır. Artıq hazırdır. Formamızı yağlayırıq. Formanın diametri 24 cm'dir. Alma götürürük, qabığını soyuruq. Kereyağı ki saxlamışdıq, onu üzərinə əlavə edirik. Şəkər tozunu ki saxlamışdıq, onu da yenə üzərinə səpirik. Sobaya 180 dərəcəli temperaturda 30-40 dəqiqə ərzində pişməyə qoyuruq. Əziz izləyicilərimiz, artıq piroğumuz hazırdır. Siz də pişirib afiyətlə yiyə bilərsiniz. Kanalıma abunə olmağı unutmayın.